Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Bugünkü mövzumuz coğrafiya 7-ci sinifdən olan 36-cı mövzu, praktik dərstir. Azərbaycan Respublikasının çayları və gölləri. Əslində dərsdə çox da məlumat yoxdur, praktik olduğuna görə bütün iş e, sizin üzərinizə düşür. Amma xərtəni çəkib veriblər, xərtəni olduğu kimi öyrənsək, Azərbaycan çay və göllərində heç bir problem yaşamaraq. Kitabda xəritə bu formada göstərilir deyə, mən onu sizə şəkil formasında göstərəcəm, düz versiyasını. İndi gəlin görək bizdən nə istəyir. Deməli, fəaliyyət 1-də birdə adları xəritənin cədvəlinə vermiş çay və gölləri göstərim. Burda cədvəllərdə çayların, göllərin bəzilərinin əsasdan adlarını yazıblar. Onları bizlən istəyir. Gəlin biz nə edək? Deməli, xəritənin o düz versiyasında bəzi çay və göllərin yerlərinə baxmağa çalışaq. Baxın. Biraz yaxınlaşdıraq xəritəni. Məsələn, Azərbaycanda ə bir azdan görəcəyik bunu mövzuda veriblər. Kür, Araz və demək orda Qanıx qabırı, yoxsa fitmirəmisə Samur çayını veriblər. Ha, hə, Kür, Araz və də Samur çayını veriblər. 3 dənə ən uzun, ən böyük çayları. Gəlin baxaq. Məsələn Kür çayı. Başlayır burdan, Türk ərazisindən başlayır, gəlir və bu ərazidən axaraq bu formada gəlir Xəzər dənizində tökülür. Sonra Araz çayı O da gəlir Türkiyədən başlayır. Bu formada keçir İranla sərhəddən Kürlə Sabirabad rayonu arasında qovuşur, yəni Kürə tökülür. Daha sonra bir də var, Samur çayı Rusiya ilə sərhəddir. Rusiya sərhəddindən keçir və birbaşa Xəzər dənizinə tökülür. Deməli, ıı, demək Kür çayının deməli mənbəyi Xəzər dənizidir. Aras çayının mənbəyi deməli Kür çayıdır. Samurun da mənbəyi məs məhz Xəzər dənizidir. Bunları yadımıza saxlayaq. Sonra məsələn Qobaq-Açma zərasisindən keçən bəzi çaylara baxaq. Məsələn yuxarıdan aşağı bizdən saymağımız da istəyir bəzən ardıcılıqla. Odur ki, bilməliyik. Samur, Qudyal, Qaraçay, Vərvərəçay, sonra burada Qusar çayı da var daha sonra bu formada baxırıq çaylara. Sonra deməli məsələn Kiçik Qafqazın bəzi çaylarına baxaq burada deməli Zəhm çayı, Şəmkir çayı, Gəncə çayı, İncə çayı, Tərtər çayı, Xaçın çay və s. məsələn Köndələn çayı, Həkəri və s. çaylar var. Və Naxçıvan ərazisində də baxan bəzi çaylar var. Hansı ki Əlixan Əlixan çay vardır. Əlincə çay, Naxçıvan çay, burada Qılan çay, Ordubat çay var, vəsail. Deməli, kitabda verilən xəritədə bu bəzi çayların göllərinin adları da hələ də görülüb. Yəni bəziləri var ki, adlar verilib, burada yoxdur, bu xəritədə düşməyib. Oradan baxsaq daha yaxşı olar. Sadəcə olaraq yan üstətdə mən onu tam ə, ə, ətraflı göstərə bilmirəm sizə. Belə, məsələn, daha sonra baxaq Lənkəranın Az çayları var burada. Viləş çay var məsələn burada, Lənkəran çayı var. Bunlar da birbaşa hara tökülür? Xəzər dənizinə tökülürlər. Bu belə, məsələn Böyük Qafqazın çayları, hansı ki ə, baxın bu çaylar məşhur çaylardır. Burada Kətəx çay var, məsələn Qanıx və Qabırı çayları da adlar çox çəkilən çaylardır. Əyri çay var, ə, Əlican çayı var. Baxın Əlican çay Böyük Qafqazında Əlincə çayı isə Naxtı variant çaylar, çaylar. Türyan çay var burada və sair çaylar mövcuddur. İndi keçid alırıq mövzumuza. Bu belə. Mövzumuz çox qısadır. Bir balaca oxuyaq, mövzumuzla tanış olaq. Daha sonra növbəti tapşırıqlarda deməyə çalışarıq. Respublikanın çaylarına Kür çayı və onun qolları və birbaşa Xəzər dənizinə tökürən çaylar aiddir. Kür, Aras, Qanax, Qabır, Samur Azərbaycanın ən böyük çaylarıdır. Bəli. İndi təhtəyi Samur, Kür və Aras çayları haqqında məlumat veririz bizə. Kür çayı mənbəyni Türkiyədəki Qızılqədik dağından 1740 metr yüksəklikdən götürür. Gürcüstan ərazisindən keçərək Azərbaycana daxil olur. Ümumi uzunluğu 1515 kilometrdir. Ölkəmizin iqtisadiyyatı üçün Kürün böyük əhəmiyyəti vardır. Kür çayının suyu Varma dairə elektrik enerjisi stansiyasında Gəncədə istifadə olunur. Bu belə. Sonra Aras çayı. Aras çayı da Türkiyədə Bingöl silsiləsindəki 2990 metr yüksəklikdən başlayır. Sabirabad rayonunun Suqovşan kəndində Kürlə birləşir. Uzunluğu 1072 kilometrdir. Deməli Kür hardan başladı? Bu hər ikisinin mənbəyi Türkiyədə oldu. Kür Qızılgedikdir, Aras Bingöl silsiləsidir. Hası daha hündürdən başcir desə araz deyirik. Amma hansının uzunluğu daha çox desə kürü deyirik. 1515 -15 budur, 1072 də budur. Yəni bunların uzunluğunu da bilmək vacibdir. Daha sonra Samur çayı haqqında danışıblar. Samur çayı mənbəyini Dağistan ərazisindən 3600 metr bu daha yüksəltən götürür. Baxın, yüksəklikdən götürür. Uzunluğu amma digərlərindən azdır. 216 kilometrdir. Abşeron su ilə təchizatında böyük rol oynayan Samur Abşeron kanalı suunu bu çaydan götürür. Bəli, Samur çayından götürür. Və ə, demək, Abşeronu Samur-Dərə çovalını məhz bundan suvarırlar. Bu belə. Fəaliyyət cədvəldən baxaq. Cədvəli dəftərinizə köçürün. Xərflərdən istifadə edərək çayların adını cədvəlin uyğun xanalarına yazın. Sözlə deyəcəm bunları. Deməli Kürün sağ qolu, sol qolu birbaşa Xəzərə tökülən çaylar və arazın sol qollarını bizdən istəyir. Kürün baxın. İndi bu xəritədə göstərirəm niyə? Çünki Kür buradan başlayır, düzdürmü? Başladığı istiqamətə baxırıq. Sol qolu onun sol tərəfindən tökülən çaylardır, başladığı istiqamətdən baxanda. Sağ qolları sağ tərəfdən tökürə, yəni bu tərəfdən tökülən çaylarda sağ qollar sayılır. Deməli, indi kürün sol və sağ qollarına baxaq biz. Baxın sol qollarına baxaq. Burdan incəçay var, tovuzçay var, zəyançay var, Şəmkirçay, Gəncəçay, deməli bu çaylar var. Tərtərçay hamısı kürün sağ qolları sayılır. Eyni zamanda ərazinin özü də kürün sağ qolu qolu hesab olunur. Sağ tərəfdən tökülür də gördüyümüz kimi. Sol qollarda bu tərəfdəki çaylardır. Hansı ki, məsələn, Qanıxdı, qabırdı. Daha sonra Dəmra parançaydı, Göyçaydı, daha sonra Girdimançay və sair. Bunlar da kürün sol qolları sayılır. Sonra oradan bizdən istəyir birbaşa Xəzərə tökülən çaylar. Hardan tökülsün? Ya Quba-Qaçmaz ərazisindən tökülsün, ya Abşeron'dan tökülsün, ya da Lənkəran ərazisindən tökülsün və yaxud da Kürarazovalığından. Bağaq dediyimiz kimi, ə, deməli Kür aras üz istirəm. Kuba Xaçmazon zonasından tökülən çaylar Samurdu, Qudyaldı, Qusar çayı, Qudyal çay, Qara çayı, Vəlvərə çay vəsair, və Ata çay. Bunların hamısı birbaşa Xəzərə tökülür. Sonra burada deməli Kürün özü birbaşa Xəzərə tökülür. Daha sonra Lənkəran ərazisi deməli Lənkəran ərazisində Viləş çayı, Lənkəran çay, çay Təngərud və bir də İranla sərhəddə Astaraçay. Bunların da hamısı birbaşa hara tökülüb Xəzər dənizinə tökülür. Sonra bizə nə istəyir? Arazın sol qollarını istəyir bizdən. Araz bu istiqamətdə axırdı, düzdürmü? Bu istiqamətdə. Arazın sağ qolları İran ərazisidir. O bizə lazım deyil. Biz sol qollarını öyrənirik əsas. Sol qollardan Ağçıvan ərazisindən demək kürə tökülən kimi Azərbaycan digər ərazilərindən Araz'a tökülən çayları daxil edirik. Baxın bura. Arpaçay Naxçıvan çayı. Daha sonra Əlincə çay. Sonra gəlir Gilan çay. Oxçu çay, bər e, güşat. Ondan sonra Həkäri çayı. Baxın, bunların hamısı gəlir, Aras çayına tökülür. Arasın sol qolları hesab olunur, sol tərəfindədir. Bu oldu bizim birinci tapşırığımız. Yenə deyirəm, xəritəyə baxa-baxa, daha dəqiq yaxınlaşdırıb görə bilirsiz də siz onu kitabə baxanda. Oradan asanlıqla bu tapşırıqların həllini yaza bilərsiniz. Sonra sxemdə Azərbaycanın gölləri məhşəninə görə qruplaşdırılmışdır və göllərin axarlı, axarsız olduğunu müəyyən edərək cədvəli tamamlayın. Göldən çay içəy başlayırdısa axarlı idi, başlamırdısa axarsız sayılırdı, düzdürmü? Və eyni zamanda axarsız göllər deyirdik ki, düzən yarım səhr ay ərazisində geniş yayılmışdı. Çünki E, buharlanma üstündən çox uldu deyə duzluq göllər sayılırdı. Duzu da axarsız idi. Məsələn, Axmaz mənşəli göllər var. Sarısu, Hacıqabul, Ağgöl. Bunlar Axmaz mənşəlidirsə və düzən ərazidədilsə, nədir bunlar? Deməli, axarsız göllərdir. Tektonik mənşəli məsələn böyük Ağgöldü. Dağlıq e, regionda yerləşir, axarlı deyirik. Vulkanik mənşəli Qara göldü, axarlı deyirik. Relik mənbəli Absheron yarımadasında görülən hamısa xarsızdır, duzluudur. Uçqun göllər, göy göl, -göl maran göl, Batabat bunlar da axarlı, şirin sulu göllər sayılır, çünki onlar da dağlıq ərazidə yerləşirlər. Fəaliyyət 4. Cədvəli dəftərinizə köçürün. Xəritədən istifadə etməklə göstərilən ərazilərdə yerləşən göllərin adını cədvəlin uyğun xanalarına yazın. Böyük Qafqaz, Absheron, Kiçik Qafqaz və Küraraz Ovalğanda olan göllərdən danışır. Hansı ki, məsələn, Acnohor gölü Böyük Qafqaz ərazisindədir, məsələn. Abşor əmadasında olan göllər, Abşor əmadasının gölləri, məsələn, baxın burdan yaxınlaşdıraq baxmaya çalışaq. Məsəl üçün Masazır göl, Böyük Şor gölü, bunlar Abşorun ərazisinin olan göllərdir. Sonra Kiçik Qafqazda olan göllər. Qara göl var, Böyük Ala göl var ə göy göl, maral göl, batağ göl. Bata, bunların hamısı da kiçik Qafqaz ərazisində olan göllərdir. Sonra Kür ərazinin göllərindən də ən əsasları, ən böyükləri Sarısu ilə Ağ gölü biz göstərə bilərik. Hansı ki, baxın, onu da göstərəcəm sizə. Sarısu gölü. Ağ göl də burdadır. Bu iki göllər də Kür ərazovalığının ən əsas böyük gölləridir. Bu da oldu sonuncu tapşırığın fəaliyyətinin cavabları. Yenə deyirəm Daha ətraflı, daha geniş cəhət çox yazmaq istəyirsinizsə, xəritəni gözünüzün qabağına qoyursuz və yaxud da bir balaca bunun böyüdülmüş formasını, böyük formada A4 formasında atlaslarınızı da qarşınıza qoyub işləyə bilərsiniz və eyni zamanda təkcə tapşırıqları işləmək üçün yox, bu xəritəni göz yaddaşınıza yazırsız və Azərbaycanın çayları, gölləri çox-çox çox vacib mövzu olduğuna görə yerlərini hamınız əzbər bilməlisiniz. Bu gün Azərbaycan çay göllərinin danışdıq. Əslində çox danışmırdıq, çünki hamısının xəritə bizə deyir. Bəzi anlaşçalara toxunduq. Hansı ki sağ qol, sol qol anlaşçıları biz onsuz da onu bilirdik. Sağ və sol qol anlaşçılarını sadəcə olaraq bir daha yadımıza saldıq. Çayın başlandığı istiqamətdə, yəni mənbəyindən baxırıq, sağ hissəsi sağ qoldu, sağ tərəfdən tökülənlər, sol hissəsi sol qoldu, sol tərəfdən tökülənlər. Sonra Azərbaycanın ən əsas danışdıq böyük çaylarından Kür, Araz və Samur çaylarından hansının mənbəyi haradır, hansının mənbəyi haradır, onları da dedik. Dedik ki, bunların uzunluqlarını bilməyimiz mütləq vacibdir. Eyni zamanda mənbəyini hardan götürürsə, onları da bilməyimiz çox-çox vacibdir. Bunlardan da suallar gələ bilər. Odur ki, dərsimiz bu qədər. Ümid edirəm ki, dərsimiz aydın oldu və Dərsimizi yekunlaşdırıram, növbəti dərslərdə görüşənədək. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.